Bu sınıq könlümün lələsi sənsən. Sənsiz bu dünyada yalanam, anam. Kaş qundaq olaydım dizlərin üstə, mən sənin istəkli balanam, anam. Məni o beşikə bir də salaydın, yanıqlı laylayıb bir də çalaydın, hərdən ipin çəkib bir yer qalaydın, mən səni zəhmətə salanam, anam. Hərdən bir nazını sənə sataydım, hərdən bir küsəydim, qəmə batıydım. İbrahimim, sənsiz necə yataydım, oyandım başına dolanam, anam. Xoşbəxt olun. Çox sağ ol.